Tutu sözü Taita dilində, Tatau mənası isə insan bədənində yazı deməkdir. Avropaya bu sözü ilk dəfə tanınmış səyahətçi James Cook gətirmişdir. Tatunun çox qədim tarixi vardır. Qədim Misirdə tatu Misir xalqının ayrılmaz özünü ifadə üsulu idi. Misirdə hətta fironlar belə tatu etdirir və inanırdılar ki, tatular onları şər qüvvələrdən qoruyur. Sərdabələrdən tapılan mumyaların üstündə paralel xətlər və Misir heroqlifləri aşkar olunmuşdur ki, bu da sübut edir ki, tatunun çox qədim tarixi vardır. Hətta tatu fıran ustalar Misirdə Allah adlandırılan fironlar belə xüsusi hörmət qoyurdular. Hindlilər, Yaponlar və Afrikadakı bəzi qəbilələr tatuajı bəzək kimi qəbul etsələr də, bir çox cəmiyyətlərdə tatu xəstəliklərdən və mənfur ruhlardan qorunmaq üçün istifadə edilirdi. Tatu sənəti 20-ci əsrin əvvəllərində dənizçilər tərəfindən daha çox məşhur idi. Türkiyənin bir sıra kəndləri var ki, o kəndlərdə döymənin xüsusən qadınlar tərəfindən qadınlara edilməsi bir ənənədir. Döymə xüsusən iki qaşın arasında və dodaq altına edilir. Mənası isə böyük bir tayfanın ən böyük qanımı demək. Ərəb qadınları da tatulardan tarix boyu istifadə ediblər. Tatular ümumilikdə cəmiyyətimizdə harda istifadə olunur? Kriminal dairələrdə rütbə, ləqəb və s. Xüsusi xidmət orqanları tərəfindən cinayətkarın axtarışı zamanı. Çox nadir hallarda ölülərin tanınması üçün yeniyetmə və gənclər arasında özünü ifadə etmə üsuludur. Tatu, body artın, yəni avantqard incəsənətin bir növü sayılır. Tatu və tip. Məsələ burasındadır ki, müasir texnologiya sayəsində insanın bədəninə zərər vurmadan, xəsarət yetirmədən, hətta tamamilə ağrısız, acısız, gigiyena şərtlərinə riayət etməklə nakolka vurmaq mümkündür. Bəzi ölkələrdə nakolka işi ilə məhrum olanların litensiyaları olur, vergilər tələb olunur. Onların qarşısında əgər təhlükəli bir hal baş verərsə, müştərilərə ilkin tibbi yardım etmək üçün tibbi avadanlıqlardan həmişə hazır saxlamaq şərti də kəsilir. ABŞ-da və Avropanın bir çox ölkələrində döymələrdə istifadə olunan maddələrin 40%-dən çoxunun tibbi cəhətdən qadağan olunduğu ortaya çıxır. Qeyri-peşəkar şəxslər tərəfindən edilən döymələrdə əsasən avtomobil boyaları, printer mürəkkəbləri kimi kimyəvi maddələrdən istifadə edilir. Bu da dəridə ağır dərəcəli yanıqların və toksiki dermatozun və kelloid xəstəliyinin əmələ gəlməsinə səbəb olur. Düzgün edilməyən tatuaj insanı əlindən, ayağından edə bilər. Şüursuz şəkildə edilən bu əməliyyat gen mutasiyalarına, haminə qadınların və onların bətnindəki körpələrinin anomaliyalarına, xərçəng xəstəliyinə və bir çox biokimyəvi reaksiyalara səbəb olur. GİÇ, AIDS, herpes virusu, hepatit B, hepatit C, sifilis kimi ciddi yoluxucu xəstəliklərə gətirib çıxara bilər. Metal tərkibli döymələr MRT müayinə zamanı şiddətli ağrılar törədirlər. Əgər tatu etmək istəyirsinizsə, mütləq allergoloq, həm də dermatoloq ilə konsultasiya və icazə almalısınız. Əgər tam olaraq müasir texnologiya, beynəlxalq icazəli tərkibli rənglər, allergik reaksiyalar yoxlanılsa və tam steril şəraitdə döymənin insan orqanizmi üçün heç bir ziyanı yoxdur. Tatu və dinlər. Tatu barədə yəhudilik bir mənalı olaraq icazə vermir. Buna əsas isə Bibliyanın Levit 19-28-ci sətirlərini gətirirlər. Bu məntiqlə onlar deyir ki, Allah insanı mükəmməl yaradıb, insan bədənində dəyişiklik etmək olmaz. Hətta yaxşılığa olsa belə dəyişiklik yəhudilərə icazəlidir. Tatu barədə xristiyanlıq. Xristiyanlıqda tatuya münasibət bir mənalı deyil. Bəzi təriqətlər icazəli, bəziləri isə olmaz deyil. Misal üçün, katoliklər kilsə bir mənalı olaraq icazə verir. Pravoslavlar, xüsusi kilsə qanunlarında tatunu rədd edən və ya icazə verməyən qanun yoxdur. Amma buna baxmayaraq, bəzi Bibliya sətirlərini misal çəkərək bu işdən çəkindirirlər. Tatu barədə İslam. İslamda tatu bir mənalı qarşılanmır. Bəzi təriqətlər haram, bəziləri isə caizdir. Əhlüsünnə vəl cəmə, yəni sünni alimlər Buxarı və Tirmizi kitablarına əsasən bu barədə İslam peyğəmbərindən hədisin gəldiyini deyir. Şiə məzhəbinə əsasən bəzi normativləri qorumaqla tatuaj elətdirmək icazəlidir.
Çox sağ olun ki dinlədiniz. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.